siz Almanya'da hekim işleyirsiniz ve üre cerrahısınız. Ama bugün işittim ki siz Azerbaycan'a köçürsünüz. Almanya'da şöbe müdürsünüz ve bütün işleri bırakıp Azerbaycan'ın bir bölgesine, kesik bir bölgesine yerleşmeye karar almışsınız. Sizi buna vadar eden sebep neydi? Bilirim, çok ani karar oldu benim için de. Planımda yok idi. Sadece bir iki ay evvel bir statistika karşıma çıktı. Hansı ki resmi statistika olarak dünyada ürək xəstəliklərindən ölüm sayı olarak Azerbaycan təəssüf ki ikinci yerdəydi. Biraz təsir edici məqamdır. Hansı ki biz qərib ölkələrdə diğer ölkə vətəndaşların 100 yaşında hətta belə xilas edirik, müalicə edə bilirik. Amma öz vətənimizdə isə təəssüf ki çox gənc yaşlarda bəsit, yəni müalicə ola biləcək xəstəliklərdən vətəndaşlarımızı itiririk deyə. Yəni bu kulminasiya oldu, pik nöqtəsi oldu və ondan sonra səhəri gün artıq ərizəmi yazdım ki Azərbaycana gedirəm. Azərbaycandan həm də təbibdən sizə dəvət var idi Azərbaycana gəlməklə bağlı. Dəfələrlə dəvət olunurdu açığı. Bir neçə klinikalara, tanınmış klinikalara. Sadəcə tanınmış klinikalarda mənə demeyeyim ehtiyac yoxdur. Sadəcə var, onsuz da kifayət qədər gözəl peşəkar mütəxəssislərimiz var idi. Ona görə mən də fikirləşdim ki, Azərbaycana dönürəmsə daha çox mənə ehtiyac duyulan yerə gedim. Hansı ki daha çox insanlara köməkliyi göstərə bilərəm. Ona görə də rayonlarımızdan birini seçdim, bölgəmizi seçdim ki, orada Şirvan şəhərini. Bəli, Şirvan şəhərində yoxdur. Yəni indiyə kimi heç bir invaziv kardioloq olmayıb, hər hansı bir prosedur. Təəssüf ki, ən yaxşı halda Bakıya getmək olur, bu da çox halda mümkün olmayıb və təəssüf ki, bugün tibb üçün bəsit əməliyyatlar və müalicələr nəticəsində həyatda qalacaq xəstələri itirmişik. Ona görə də qərar verdim ki, bir Şirvan şəhərində fəaliyyətə başlayayım. Əlimdən gəldiyi qədər mən də öz növbəmdə, öz vətənimə, millətimə xidmət edeyim. İnşallah ki, xeyirli olar. Xeyirli olar. Nicat doktor, həm də siz bilirəm ki, xəstəxananın, işləyəcəyiniz xəstəxananın yanında kirayə ev tutub, gecə gündüz 7-24 işləməyi düşünürsünüz. Mənim birinci, ilk növbədə şərtim o idi ki, kardioloji klinika, kardioloji mərkəz olaraq 7-24, yəni həftənin 7 günü 24 saatı aktiv olsun ki, xəstələr hər hansı bir çətinliyi çəkməsin. Ona görə də tam xəstəxananın arxasında bir kirayə ev tutmuşam. Oradan gecə növbələrində də çalışacağım ki, özüm, mənimlə əlaqə saxlanılsın və tez bir şəkildə xəstələrimizi müalicə edək. Almaniyada siz kifayət qədər yüksək məbləğ qazancı əldə edirsiniz. Çünki siz bir şöbə müdürüsünüz, xüsusi bir cərrahiyyənin çox ağır və incə bir növünü həyata keçirirsiniz. Təxminən 20 min dollar civarında bir maaşı buraxıb, ondan qat-qat aşağı məbləğlə Azərbaycana gəlirsiniz. Doğru. Bunu necə əsaslandıraq? Vətən eşqi deyək, insanlara xidmət deyək. Yəni, bir dövrdən sonra artıq maddiyyatın mənəviyyatdan qat-qat aşağı olduğunu dərk edirik və başa düşürük ki, artıq maddiyyat yox, daha önəmli şeylər var həyatda. Yəni, bir insanın, bir xəstənin, bir xəstə yaxınının duası, təşəkkürü zənnimcə daha gözəldir, daha səmimidir mənim üçün. Ona görə qərar verdim ki, maaş və yaxud da maddi məsələlərdənsə digər məsələlərə konsentrə olmaq üstünlük. Amma Azərbaycan şərtləri ayrı, Almaniya şərtləri ayrı. Yəni, mən texniki baxımdan nəzərdə tuturam. Və siz Almaniya kimi inkişaf etmiş bir ölkədən sonra Azərbaycanda əməliyyatlarınızı uğurlu həyata keçirmək üçün hansı abadanlıqlarla işləyəcəksiniz? Dediyiniz kimi, Almaniya yəni, tibbin öndə gələn bir səhiyyə sistemlərinə malikdir. Təəssüf ki, hal-hazırda bəzi cihazlarda çalışmalarımız var, amma ümid edirik ki, dövlətimiz tərəfindən tezliyə təmin olunar. İndi ilk öncəliklə başlayaq, normal prosedurları icra eləyək, ondan sonra isə əminəm ki, artıq dəstəklər artmağa başlayacaq dövlətimiz tərəfindən və tələb olunan ən son müasir cihazlarla təchiz olunacaq və bununla da artıq belə deyim də, bütün dünya praktikasına tətbiq olunan ən son tibbi nailiyyətlərini tətbiq eləyə bilərik. Yəni, ümid edirəm ki, inşallah bu şərəfli yolda nailiyyətlər əldə eləyəcək, insanlara köməkliyi göstərəcək. Təbii ki, bu özü də çox böyük nailiyyətdir ki, Şirvanda belə bir mərkəz yaradılır. Yəni,
çok büyük təqdirə layık bir haldır. İndi çatışmazlıqlar da tezliklə bərpa olunacaq və lazım olan bütün cihazları əldə edəcəyik inşallah və bununla da insanlarımıza xidmət edəcəyik. Şirvanın tarixində ilk dəfə olaraq mənim əməliyyatlarım bütün dünyaya, kardiyoloji cəmiyyətə canlı olaraq yayınlanacaq. Artıq Azərbaycanın da, Şirvanı da, bölgələrimizlə bütün dünyaya inteqrasiya edəcəyik. Hansı ki, əməliyyatlarımız artıq bütün dünyada kardiyologlara, tələbələrə örnək olacaq, mühazirələrimiz olacaq. İnşallah ki, Azərbaycanımızı daha yüksəklərə qaldıracaq.